Təsəvvür eləyin Azərbaycanda kifayət qədər intellektual, kifayət qədər mən deyərdim bacarıqlı, qabiliyyətli aktyorlar, aktrisalar var. Sənət adamları var. Bunlar kifayət qədər qabiliyyətlidir. Afaq Bəşirqızı var, Hacı İsmayılov var. Lap deyək Parnis Baku KVN komandasının üzvlərini götürək biz. Və ya deyək ki, Hacı İsmayılov özünü götürək biz. Qeyd etdiyim kimi sonra deyək ki, və orada olan digər iştirakçılar və ora təşrif buyurmayan Rasim Balayev və digərləri. Hansı ki, Rasim Balayev narazıçılıq bildirib ki, məni ora niyə çağırmayıblar? Bu insanlar əgər azad rəqabət olacaqdırsa, Azərbaycanda bəlkə də ən varlılardan biri olacaqdır. Ən varlılardan biri olacaqdır Azərbaycanda. Nəinki Azərbaycanda, mən deyərdim ki, onlar Rus dilini bildiklərinə görə, onların çoxu Rus dillidir. Rus dilini bildiklərinə görə, müəyyən qədər Türk dilini bildiklərinə görə, onların əsərləri, onların sənət əsərləri nəinki Azərbaycan bazarında, hətta mən deyərdim Rus bazarına gedib çıxa bilərdi. Hətta mən deyərdim Türkiyə bazarına gedib, Türkiyə tamaşasına gedib çıxa bilərdi. Və bu böyük bir rəqabətin əsasını qoyacaqdı və bu insanlar Azərbaycanda mən deyərdim ki, bəlkə də ən varlı, ən imkanlı biznesmenlərdən belə imkanlı olacaqlar. Çünki bunlar sənət insanlarıdır. Dünyaya baxsaz, dünyada ən varlı insanlar kimlərdilər? Əsasən sənət adamlarıdır. Bəzi bir iki deyək ki, biznesmenləri biz çıxsaq, sənət adamlarıdır ən çox. Bir də futbolçulardır. Amma Azərbaycanda bu sənət insanlarını elə bir səviyyəyə gətirib çatdırıblar ki, bu insanlar prezidentdən ev dilənir. Axı prezident nəyə görə insanlara ev verməlidir? Nəyə görə prezident sənət işçilərinə ev verməlidir? Niyə bu hal baş verir? Çünki prezident hər şeyi kontrola götürüb. Hər şeyi kontrola götürəndə artıq rəqabət mühiti yoxdur. Niyə rəqabət mühiti yoxdur? Çünki avtoritar sistemdir. Avtoritar sistem olduğu üçün, rəqabət mühiti olmadığı üçün bu insanların manevr imkanları yoxdur. Bu insanların manevr imkanları olmadığı üçün hakimiyyətdən gələn, prezident aparatından gələn sifarişlər əsasında bu insanlar fəaliyyət göstərirlər. Hakimiyyətdəkilər də bilirlər ki, prezident aparatında oturanlar da bilirlər ki, o cümlədən prezident və yanında oturan xanımı da çox gözəl bilir ki, rəqabət mühiti olmadığı təqdirdə bu insanlar sağ qala bilmirlər bazarda. Bu insanlar sağ qala bilmədikləri üçün bazarda bu insanlar tükənirlər. Bu insanların maddi durumu getdikcə məhv olur. Təsəvvür edin, bugün Azərbaycanda ən kasıb insanlar aktyorlardır. Bugün mən deyərdim ki, kifayət qədər hətta dünya şöhrətli aktyorlardan geri qalmayan Rasim Balayev bugün Azərbaycanda ən kasıb aktyorlarda, ən kasıb insanlardan biridir. Niyə belədir? Çünki onun bütün manevr imkanları əlindən alınıb, sifarişlər hamısı hakimiyyətdən gəlir. Ondan əlavə, mən deyərdim ki, Azərbaycanda mülkiyyət hüququ yoxdur. Mülkiyyət hüququ pozulduğu üçün hakim Azərbaycanda avtoritar rejim var, avtoritar sistem var, mülkiyyət hüququ yoxdur. Mülkiyyət hüququ olmadığı üçün, qorunmadığı üçün, təmin olunmadığı üçün və Azərbaycanda məhkəmələr sifarişlə qərar qəbul etdiyi üçün heç kim gəlib bu insanlara investisiya qoymur. Heç kim gəlib Azərbaycanda kinoya investisiya qoya bilmir. Kino biznesdir, dostlar. Dünyada bu sənəti formalaşdıran bazardır. Bazar hər şeyi müəyyənləşdirir. Bazarın tələbləri hər şeyi müəyyənləşdirir. Necə olur dünyada? Mən qoy sizə deyim. Məsəl üçün deyək ki, bir nəfərin bir əsər yazır. Çox maraqlı bir əsər yazır. Həmin o əsəri kimsə oxuyur. Gəlir o əsəri yazan insana kifayət qədər pul verir. Həmin o əsəri götürür rejissor. Gedir onun üçün investisiya tapır. Aktyorları tapır. Çünki bilir ki, mən bu əsəri deyək ki, kinoya çevirsəm, bu əsər kifayət qədər pul gətirəcək. Necə əsərlər pul gətirir? Kino necə pul gətirir? Çünki kinoları biz Azərbaycanda pirat üsulu ilə baxırıq. Əslində normalda kinolara pirat üsulu ilə baxmırlar. Mənim yadımdan çıxıb, mən axırıncı dəfə açan kinoya pirat üsulu ilə baxmışam. Nə deməkdir pirat üsulu? İnternetə yüklüyürlər, sən də pulsuz baxırsan. Dünyada belə şey yoxdur. İnkişaf etmiş ölkələrdə belə şey yoxdur. Mən kinoya baxmaq üçün mən hər ay 11 avro pul verirəm. Netflix-ə gələn kinoları mən götürüb oradan baxıram və Netflix götürür, ən uğurlu kinoları ya özü alır, kifayət qədər pul verir, ya da ki özü çəkdirir, sifariş verir. Artıq Netflix şirkətə çevrilir. Bunu müəyyənləşdirən kimdir? Nədir? Bazardır.
İndi gəlirik biz çıxarıq Azərbaycandakı olan bu şəraitin bizim övladlarımızın tərbiyəsinə, bizim övladlarımızın gələcəyinə təsirinə. Biz də ona gəlib çıxırıq. Azərbaycanda bu şərait yoxdur. Azərbaycanda insan hüquqları kobud şəkildə pozulur. Azərbaycanda məhkəmə sistemi yoxdur. Məhkəmə sistemi olmadığı üçün də heç kim gəlib istəyir o ssenarida Rasim Balayev olmur, digərləri olsun. İstəyir dünyanın ən məşhur aktyorunu sən gətir. Azərbaycanda kino çəkdirməyə heç bir investor Azərbaycanda çəkilməli olan kinoya investisiya qoymaq istəməz. Niyə qoymaq istəmir? Çünki o bilir ki, əgər bu layihə uğurlu olacaqsa, bir məhkəmə qərarı ilə necə digər bizneslər insanların əlindən alınır, bu biznes də mənim əlimdən alınacaq. Bunu bilən insan heç vaxt gəlib milyonunu və ya nəinki milyonunu, 10 manatını belə Azərbaycanda kinoya qoymayacaq. Bunun əziyyətini birbaşa çəkir aktyorlar. Həmin o aktyorlardır ki, nə qədər kinayəli olsa da, həmin o aktyorlardır ki, onlar bugün prezidentdən ev dilənirlər. Liberal cəmiyyətdə həmin bu aktyorlar bəlkə də 1000 nəfər üçün ev almaq imkanına malik olacaqlar. Bu insanlar bunu etmirlər. Məcbur qalırlar, krala yaltaqlansınlar. Burada ikinci bir məqama biz gəlib çıxırıq. Bu cür idarə etmə sistemi yaltaqlığı institutlaşdırır. Çünki sən bilirsən ki, mən sağ qalmaq üçün daha ağıllı olmağa ehtiyac yoxdur. Mən əgər indiki şəraitdə, indiki situasiyada sağ qalmağım üçün mənim daha ağıllı, daha qabiliyyətli olmağa ehtiyacım yoxdur. Mənim üçün ən vacib olan nədir? Mənim dilim uzun olsun. Mən daha yaxşı yaltaqlanım, daha fərqli yaltaqlanım, daha yaradıcı formada yaltaqlanım. Mən nə qədər yaradıcı yaltaqlansam, o qədər mən daha qabağa gedə bilərəm. Məhz o yanaşmalardan biri də çox təəssüflər olsun və mən bunu ürək ağrısı ilə deyirəm. Azərbaycan teatr xadimləri ittifaqının sədr müavini Hacı İsmailov. Bizim məhz həm ziyarət, həm ticarət kinosundan tanıdığımız Hacı İsmailov. Onun dediyindən birbaşa sitat gətirirəm. Görün ha, kifayət qədər qabiliyyətli bir xadim, görün hansı vəziyyətə qalıb. Deyir, mən istəyirəm onu bir şəkili Mustafa kimi deyim. Sağa qurban olum, ay Allah, nə olar? Elə et, bizim möhtərəm prezidentimiz bir dəfə bizim akademik milli dram teatrına təşrif gətirsin. Biz o günü bayram edək. Bir anlıq fikirləşin. Dünyada, liberal cəmiyyətlərdə, demokratik dövlətlərdə bu mümkün deyil belə bir şey. Belə bir düşüncə tərzi mümkün deyil. Amma bizdə prezident bütün sahələrə müdaxilə etdiyi üçün, icra aparatı bütün sahələrə müdaxilə etdiyi üçün, monopoliya qurulduğu üçün bu monopoliya çərçivəsində əslində yaltaqlıq institutlaşır. O boyda insan, o boyda aktyor kifayət qədər tanınmış və mən deyərdim ki, qabiliyyətli bir aktyor görün hansı formada prezidentə yaltaqlanır. Özü də yaradıcı formada niyə belə eləyir? Çünki o yaradılmış mühitə uyğunlaşmağa çalışır. İnsanlar təkcə landşafta uyğunlaşmır. İnsanlar təkcə təbii, mən deyərdim, proseslərə uyğunlaşmır. İnsanlar eyni zamanda siyasi institutlara uyğunlaşırlar. Necə yəni, deyəcəksiniz ki, insanlar necə landşafta uyğunlaşmır? Məsələn, Afrikada nəyə görə insanlar qara dərilidir və nəyə görə insanların saçı qıvrımdır? Çünki oradakı təbiətə uyğunlaşıblar insanlar. Nəyə görə biz şərqə doğru getdikcə insanların gözləri qıyıqlaşır? Niyə? Çünki təbiətə uyğunlaşır. Və insanlar təkcə təbiətə uyğunlaşmır. İnsanlar eyni zamanda siyasi institutlara uyğunlaşır. Necə bizim Hacı İsmailov kimi istedadlı bir aktyorumuz Azərbaycanda olan avtoritar bir sistemə uyğunlaşıb və İlham Əliyevə, onun xanımı Mehriban Əliyevə daha bacarıqlı və daha kreativ, daha yaradıcı bir formada yaltaqlanır. Gəlin indi çıxaq, bu bizim öz həyatımıza necə təsir göstərir. Azərbaycanda rəqabət mühiti yoxdur. Rəqabət mühiti olmadığı üçün də bu insanlar üçün bir-birinə rəqabət aparıb keyfiyyətli material ortaya qoya bilmirlər. Keyfiyyətli material ortaya qoya bilmədiyi üçün məcbur qalırlar sifarişlə və ya Azərbaycanda müəyyən qədər neytral olan sahələr var. Hansı ki, jurnalistlər, televiziya işçiləri həmin o neytral sahələrdə müəyyən qədər nəsə etmək istəyirlər. O neytral sahələr hansıdır? Mən qoy sizə deyim. Səni axtarıram, itmiş insanların
Ben deyərdim, qohumlarının kömək ilə həmin insanları tapmaq. Bunun heç bir siyasi mesajı yoxdur. Əslində, burada da dərinə geçir, burada da siyasi mesaj var. Nəyə görə insanlar Azərbaycandan qaçırlar? Niyə insanlar çıxıb gedirlər və Azərbaycana qayıtmaq istəmirlər ki, məhz Xoşqədəmin vasitəsindən gedib onları tapmaq məcburiyyətində qalırıq biz. Bunu keçək. Sonra falçılıqdır. Bugün bizim verilişlərimizin bir çoxu məhz falçılıqla bağlıdır. Niyə falçılıqla bağlıdır? Çünki insanların başını qatmaq rahat olur. Deyəcəksiniz ki, bu bizim gündəli həyatımıza necə təsir edir? Dostlar, televiziyalar hər birimizin evinə girir. Televiziyalar bizim gələcəklə bağlı olan planlarımızı formalaşdırır. Bizim gələcəklə bağlı düşüncə tərzimizi formalaşdırır. Təsəvvür eləyin, bugün mən ali məktəbdə təhsil alan bir insan mənə deyir ki, kaş mən də falçı ola bilsəydim, daha rahat pul qazana bilərdim. O bunu hardan görür? Televiziyalardan. Görür ki, bu insanları qabağa çəkirlər. Bu insanları alqışlayırlar, bu insanları televiziyalar efirə çıxardırlar. İndi bəlkə də televiziya işçiləri bura baxıb deyəcəklər ki, əslində Nahid bəy, siz düzgün demirsiniz, çünki biz ona görə bu işçiləri qabağa çıxardırıq ki, bu insanları qabağa veririk ki, çünki cəmiyyətdə buna tələbat var. Cəmiyyət bu insanları alqışlayır. Cəmiyyət daha yüngül əxlaqlı olan insanları alqışlayır. Onlar ilk mərhələdə bəlkə də haqlıdırlar. Amma gəlin biz özümüzə sual verək. Nəyə görə cəmiyyət yüngül əxlaqlı şeyləri alqışlayır? Çünki rəqabət yoxdur. Rəqabət təkcə, mən deyərdim, biznes sahəsində deyil, təhsildə yoxdur. Təhsil sistemi çöküb. Təhsil sistemi çöktüyü üçün insan uşaq olanda çox dəhşətli karyera özü üçün arzuluyor ki, mən böyüyəndə bu cür karyeraya sahib olacağım, biridir mən mühəndis olacağım, biridir mən həkim olacağım, biridir mən prokuror olacağım, vəkil olacağım və s. Və gəlir Azərbaycan təhsil sisteminə girəndə, təhsil sistemi onu məhv edir. Məhv olunmuş təhsil sistemindən çıxan insanın dünya görüşü məhdud olur. Çünki əgər biz Karl Marx'dan sitat gətirmiş olsaq, Karl Marx deyir ki, insan yaşadığı mühitin məhsuludur. Və bu insanlar həmin yaşadıkları mühitin məhsuluna çevrilirlər və o insanların dünya görüşü məhdudlaşır. Məhdudlaşan dünya görüşü üçün əlbəttə Azərbaycanda daha bayağı musiqilər yayılır. Bu cür insanlar elə bilirsiniz ki, dünyada heç yerdə yoxdur. Azərbaycanda mən deyərdim ki, bayağı musiqilər oxuya ifadən mən deyərdim musiqiçilər var. Və ya deyək ki, bizim şov biznesimizdə bayağı olan insanlar var. Elə bilirsiniz, bunlar dünyanın başqa yerlərində yoxdur. Hər yerdə var bu insanlar. Bəs bu insanlar niyə efirə çıxa bilmirlər? Çünki efirdə rəqabət var. Hər bir efirə çıxan insan, efirə çıxardan insan rəqabət üçün bunu edir. O rəqabət sağlam olur deyə həmin efirə çıxarılan insan da, həmin kanal özü də bundan qazanmağa başlayır. Bugün Azərbaycanda təhsil sistemi çöktürülüb, rəqabət yoxdur deyə, azad demokratik cəmiyyət yoxdur deyə. Bu təhsil çöktürülən təhsil sistemi çərçivəsində Azərbaycanda savadsız bir toplum yetişir. Bu savadsız toplum əlbəttə falçını alqışlayacaq. Əlbəttə falçı onun üçün daha ideal bir səviyyədə qalacaq. Amma əgər fal heç kim də düşünmür ki, və özünə sual da etmir ki, əgər falçı doğrudan da qeyri-adi bir gücə malik olsaydı, o niyə falçılıq edərdi? Özü üçün elə bir şərait qurardı, ideal bir vəziyyət özü üçün elə bir ideal vəziyyət qurardı ki, o sənin, mənim, o birinin verdiyi 5-10 manata niyə ehtiyacı olsun ki? Və sistem gəlib bir-birini tamamlayır. Və bugün bizim Heydər İlham Əliyevin mədəniyyət işçiləri ilə bağlı olan tədbirində biz gördük ki, bu tədbir özü Azərbaycandakı sistemin çürümüş bir formasını necə ortaya qoyur və buradan əziyyət çəkən kimdir? Buradan əziyyət çəkən məhz bizim azərbaycanlılardır. Bizik dostlar, bizim övladlarımızdır. Bizim övladlarımız bu efirlərə baxırlar. Bizim övladlarımız böyüyəndə o fikirləşmir ki, mən böyüyəndə artıq proqram mühəndisi olum. O fikirləşmir ki, mən böyüyəndə vəkil olum. Mən böyüyəndə hüquqşünas olum. Mən böyüyəndə deyək ki, hakim olum. Və ya müəllim olum, akademik olum, nə bilim nə olum, o bunu fikirləşmir, o fikirləşir ki, mən böyüyəndə falçı olum. Mən böyüyəndə avtoritet olum, mən böyüyəndə kriminal, nə bilim, bir düşərgəyə gedib çıxım. Niyə bunu fikirləşir? Çünki onun gələcəyini formalaşdıran bizim kanallardır. Niyə bizim kanallar bunun gələcəyini bu cür formalaşdırırlar? Çünki rəqabət yoxdur. Rəqabət niyə yoxdur? Çünki İlham Əliyevə sərf eləmir. Bugün Azərbaycanda monopoliya ona görə yoxdur ki, bu insanlar pul qazanmaq istəyirlər, bu insanlar puldan doymurlar. Yox, monopoliyanın səbəbi o deyil.
Monopoliyanın səbəbi odur ki, sən qazanmayasan, sən qazana bilməyəsən. Sən əgər bugün pul qazansan, əgər sən öz biznes ideyanı gedib reallaşdırsan və Azərbaycanda bir imkanlı şəxsə çevirirsən, sən sabah 10 min insana iş yeri asa bilərsən, 10 min insana çörək verərsən, 10 min insan Azərbaycan büdcəsindən asılı olmayacaq. Əgər 10 min insan Azərbaycan büdcəsindən asılı olmayacaqsa, 10 min insan prezidentdən asılı olmayacaq. Və həmin o, üzr istəyirəm, 10 min insan daha sərbəst olacaq. Onlar bunu istəmirlər. Əgər o insanlar sərbəst olsaydılar, əgər Hacı İsmailovun imkanı yaxşı olsaydı, əgər deyək ki, Rasim Balayevin maddi durumu yaxşı olsaydı, onun vəziyyəti yaxşı olsaydı, o prezident onu görüşə çağırmadığı üçün gileylənərdi. Və ya deyək ki, Hacı İsmailov yaltaq bir formada prezidentə deyə bilərdi ki, qadanı alım, gəl bizim teatra, qoy biz də sevinək, biz də bayram edək. Niyə bunu edir? Çünki asılıdır. Necə asılıdır? Maddi olaraq asılıdır. Dövlət büdcəsindən asılıdır. O bilir ki, ona maaş verməsə acından öləcək. Kanallar heç biri onu efirə çıxartmayacaq və o insan məcbur qalıb məhv olacaq.